Papası Fransiskin Türkiye'ye resmi seferi devam edir. İlk gününü Ankara'da keçirən Papa bugün İstanbul'a yollanıb. Papa artık Türkiye'nin ali dini lideriyle de görüşüb. Türkiye'de seferde olan Roma Papası resmiyle yanaşı ülkenin ali dini rehberi Mehmet Görmez'le de görüşüb. Paytaxt Ankara'da baş tutan görüşdə tərəflər dünyaya sülh ismarıcı göndəriblər. Türkiye'nin ali dini rehberi Mehmet Görmez çıxışı zamanı İslam adı altında zorakılıq törədənləri tənqid edib. Bunu açıklıkla ifade etmek isterim ki, bir barış çağrısı olan İslam'ın mesajına tamamen aykırı bir yola saparak şiddet ve vahşet yayanlar, kendilerini nasıl adlandırırlarsa adlandırsınlar, Allah'a isyan halindedirler. Vatikan resmisi ise fundamental dini təlimlerden irəli gələn zorakılıqlara son koymak məqsədilə Hristiyanlar, Müslümanlar ve diğer din mənsubları arasında diyalogların keçirilməsinə çağırış edib. Mən xüsusilə Hristiyanların və Yezidilərin etnik və dini mənsubiyyətinə görə qeyri-insani davranışlara, zorakılığa məruz qalmasından narahatam. Onlar öz həyatlarını xilas etmək naminə hər şeylərini tərk etdilər. Zorakılıqlara dini müstəvidə haqq qazandıranlar şiddətlə tənqid olunmalıdırlar, çünki Qadir Tanrı asudə həyat və sülh tanrısıdır. Görüş zamanı maraqlı hadisə də baş verib. Türkiyəli ilahiyyatçı Cübbəli Əhməd Roma papasını İslam'a dəvət edərək ona müsəlman olmasını təklif edib.